yıxılıb, aşıb, necə olub bunu heç kəs bilmir. Çünki onun yanında sadəcə olaraq heç kəs olmayıb. Bu yıxılandan sonra o özü öz xodu ilə də belə deyək. Pilləkənə qədər, evə qədər gedəndən sonra hayə-küyə qadınları qışqırıram, məhəllə küçə, qohum-qonşu yığışıb. Yəni yanda heç kim olmayıb. Yox, yox, yıxılanda onun yanında sadəcə heç kəs olmayıb. Allah rəhmət eləsin. Bazım olanda ağac budayıb da, indi kənd yeridir. Onsa kətdə adətdir də, ağac budamaq, kəsmək, o andan bəri dədə babadan bu vaxta qədər. O da çıxıb ağacda. O da çıxıb ağacda tale. Allahın qisməti birinci, indi tale belə yazıb uşaq üçün də. Uşaq indi yıxılan kimi də aparırlar banisiyaya. Banisiyada dünyasını dəyişib o olub. Belə olub, hadisə belə olub. Qan axma çox idi, çox, çox, çox idi qan axma. Bir 15 dəqiqə Fazil doktor girdi içəri, sonra çıxdı, mən özüm düşdüm aşağı onun yanına. Dedi ki, bəs o uşaq şey oldu, tələf oldu. Sonra mən atasına heç, yəni mən ona deyə də bilmədim, deyə də bilmədim. Sırazı çıxdı, siz maşından çölə düşməmişik, yerə düşməmişik və yolda qarşılaşmışıq və onlar həmin xəstəni gətirən o şofer də deyib ki, dala qaydın, özümüz gətiririk. Yəni ehtiyacı olmadı. Xəstə daxil olarkən birbaşa operasyon bloka qaldırılmışdır. Xəstədə ilkin baxış zamanı heç bir həyat əlamətləri yox idi. Xəstədə nəbz yox, təzyiq yox, böbək genişlənib. Xəstədə heç bir həyat əlamətləri yox idi. Ölümün səbəbi nə idi? Ölümün səbəbi kəskin qan itirmə.